Türk American Medical Center. Burada təcil yardım. Rentgen, baş beyin damarlarının ultrasəs müayinəsi, Türk əli mütəxəssislərin çalışdığı və nəticələri Avropada təsdiqini tapan laboratoriya, tam avtomatlaşdırılmış biokimyəvi analizlər, kompüter tomografiyası, ultrasəs müayinəsi və peşəkar terapevt, kardiyolog, oftalmolog, ginekolog, lor sizin sağlamlığınız üçün çalışacaq. Ünvan, Mərdanov qardaşları 52, Türk-Amerikan Medical Center, 10 ildən çox sizinlə.